Prezidentin yüksek vəzifə verdiyi General Nizam Osmanov kimdir? Prezident İlham Əliyevin sərəncamı ilə General Leytenant Osmanov Nizam Ramazanoğlu Baş Qərargah rəisinin müavini, döyüş hazırlığı və hərbi təhsil baş idarəsinin rəisi vəzifəsindən azad edilərək Müdafiə Nazirinin müavini, maddi texniki təminat baş idarəsinin rəisi təyin edilib. Kanal 13 olaraq Nizam Osmanovun tərcüməyi halını təqdim edirik. General Leytenant Osmanov Nizam Ramazanoğlu 16 iyun 1965-ci ildə Ermənistan Respublikası Kalinino rayonunda anadan olub. 1986-cı ildə Bakı Ali Ümumqoşun Komandirlər Məktəbini bitirib. 1986-92-ci illərdə Uzaq Şərq Hərbi Dairəsində Tağım, Bölük, Tabor Komandirləri vəzifələrində xidmət edib. 92-ci ilin avqust ayından Azərbaycan Respublikası Silahlı Qüvvələrində xidmətə başlayıb. 1992-2002-ci illərdə Montatıcı Tabor Komandiri, Hərbi Hissənin Əməliyyat Şöbəsinin rəisinin baş köməkçisi, qərargah rəisi, alay komandirlərinin muavini, motatıcı briqadanın qərargah rəisi və komandiri və hərbi birlik komandirinin muavini vəzifələrində çalışıb. 2002-2014-cü illərdə hərbi birlik komandiri vəzifəsində xidmət edib. 2014-2020-ci ildə Silahlı Qüvvələrin baş qərargah rəisinin muavini, döyüş hazırlığı və hərbi təhsil baş idarəsinin rəisi vəzifəsində çalışıb. Azərbaycan Respublikasının suverenliyi və ərazi bütövlüyü uğrunda gedən döyüş əməliyyatlarında iştirak edib. Xidməti vəzifəsini layiqincə yerinə yetirdiyinə görə dəfələrlə müxtəlif medallar və mükafatlara layiq görülüb. Azərbaycan Respublikası Prezidentinin 24 iyun 2003-cü il tarixli sərəncamı ilə Azərbaycan Bayrağı Ordeni, 25 iyun 2011-ci il tarixli sərəncamı ilə 3-cü dərəcəli Vətənə Xidmətə Görə Ordeni, 24 iyun 2016-cı il tarixli sərəncamı ilə Vətən Uğrunda Medalı, 25 iyun 2018-ci il tarixli sərəncamı ilə İgidliyə Görə Medalı, 27 may 2019-cu il tarixli sərəncamı ilə Azərbaycan Xalq Cumhuriyyətinin 100 illiyi, Azərbaycan Respublikasının yubileyi medalı və 9 dekabr 2020-ci il tarixli sərəncamı ilə Qarabağ ordeni ilə təltif olunub. 8 iyul 2020-ci ildə Müdafiə Nazirinin müvafiq əmrinə görə Müdafiə Nazirinin Maddi Texniki Təminat İdarəsinin rəisi vəzifəsinin icrasına buraxılıb. Ailəlidir, 2 övladı var.